İki güzel sanatçılar bir yerde. Rafi Gazemoğlu ve Erdoğan. Bu videodur şey, video. Video çekiyor. Bəli, bəli. Bak tesadüfi görüşler. En güzel görüş, en sefalı görüş, en arzu olunan görüş. Ben ne yaxşı gələ 5 nəfər, 3 nəfər belə şəxsiyyətli, işıqlı insanlar qalır və sən də çoğun oğlansın, çox sağol ki, məhz bu işıqları axtarıb tapırsan, gülmək yerlərə gelmiş. Bəli, özdə 7 oğuldan, bak ikisi buradadır. Maşallah. Vasif də ki, həm məşə bizi görəndə, bizi tarix yaradır bizim üçün. Allahın canlı sağ versin ki, bütün sənətkarları qiymətləndirir. Bak bu cür kavga bir daha da tanıtılır. Teşekkür ederim. Sağ olun. Sağ olun. Sağ olun.